Bak bu da aç bunun arasını. Bak görürsən. Bunun da belə olmasının səbəbi nədir? Alitləri çox naqruskaya salanda uşaqlar, bax belə qrijası çıxır bunun. Ona görə bunları tez-tez qovmayın, bura problem yaratmayın. Bax, bunun qrijası var. Bu grija, apensiti var bax bu. İndi bunu biz əməliyyat eləyəcəyik. Ondan sonra düzələcək. Göstərəcəm sizə sonunu. Eşidib ki, endirimlər var bizdə. Ona görə də gəlib ki, qardaş şlankımı da dəyiş, sistemi də yu. Sistemi də indi yuyacağıq. Ümumi olaraq baxın. Sistem yuyulacaq, antifrizdən dəyişiləcək. Yəni bütün işlərimizə 20% endirimimiz var. Əməliyyatımızdan sonradır, gördüyünüz kimi. Artıq əməliyyatımız başa çatmışdı. Və bir dənə gözlə. Bu üstündən çıxan şlankdır, baxın. İndi bunu sizə Çin görsədim. Ehtiyatlı ol, əlvi kəsmə. Bax, bu da aç bunun arasını. Bax, görürsən. Bunun da belə olmasının səbəbi nədir? Bax, bunun bu günə düşməyin səbəbi, baxın, tökülən antifrisin keyfiyyətsiz olmasıdır. C12 plus tökün, orijinal antifriz tökün, Amsoil'dən istifadə elə, Rove'nin qalxız antifrizi yerdən. Bax, Rove'nin orijinal antifrizləri var, bax, bundan istifadə elə. Bax, qardaşın tökdüyü antifriz hansıdır? Verin bura. Bax, bu da qardaşımızın maşınının istifadə elədiyi. Bax, budur. Bax, özünüz bilirsiniz bunun qiyməti nədir? Bunun üstün belə tutum, heç görünməsin. Bax, belə ucuz antifrizləri qeyb almayın. Bax, üstün tuturam, reklam olmasın deyənə. Bax, ucuz 2 manatlıq, 3 manatlıq antifrizlər alanda, bax, belə olur. Bunun litri 15 manat, 17 manatlıq antifriz tökün ki, bu cür problemlərlə qarşılaşmayasınız. Bu şlankın içi belədirsə, ümumi bunun sistemi o gündədir. Başa düşürsən, bir sıradan çıxacaq. Şöyle çəkdim, paylaşdım ki, xəbəriniz olsun. Yəni, onu qovmaqdan deyil, antifrizin keyfiyyətsiz olmasındandır ki, belə problemlər yaranır. Sonra da maşın adı qalır pis maşındır.